ürəyini rəhmə gətirsin. 9 ay bətnində gəzdirdin ki, cəhənnəmə aparasan, o da atsınlar onu. Bu sözlərdən deyir, ananın ürəyi rəhmə gəlir, deyir, ya Resulallah bağışladım, keçdim onun günahından. Elə ki, ana bağışlayır, dilə açılır. Şəhadət deyir, dünyadan köçür. Bu gecə möminlər, əziz qardaşlar, bazılar analarından gedib halallıq alsınlar. Atalarından halallıq alsınlar. Ana atalarımıza minnətdar olmalıyıq ki, bu yolda olanlar deyir, kim ki əlinin vilayətini qəbul edir, getsin ata anasının əlindən öpsün. Ona görə yox ki, bəziləri deyir, hiç atam anam mənə tanıtdırmayıb bunu. Amma ata ananın nəsə bir nuru var idi qəlbində ki, o nurun hesabına Allah səni bu yola hidayət edib. Odur ki, ata anadan keçmir Allah. Ata narazıdırsa, ana narazıdırsa ibadət qəbul olmur, qədir gecəsi qəbul olmur. Qədir gecəsi insan bağışlanmaz ata anası ondan narazı olsa. Allah günahı ona görə haram bilib ki, günah çirkinliydi. İnnəməl xəmr vəl məysir. Allah sayır, içki haqqında danışır. Deyir, içki, qumar, fal oxları, ricsun min əməli şeytan. Onlar çirkin işlərdir. Fəctənibuhu ləalləkum tuflihun. Bunlardan çəkinün ki, nicat tapasız. Çünki bunlar sizə yaraşmır. Bunlar pis işlərdir. İndi bu çirkinliyə biri düçar olubsa, neyin əməlidir? Onun bir yolu var ki, insan tövbə eləsin. Ən münasib gecə bu gecədə tövbə üçün. Tövbə pak eləyir insanı. Tövbə insanı təmizləyir, ruhunu yuyur. Cəhənnəmə gedən insanlar haqqda danışır Allah, əzaba düşər olacaqlar, filan istisna eləyir dərhal. İlla mən təbə, tövbə eləyənlərdən başqa. Və əsləhə, özünü düzəldənlərdən başqa. Harda əzabdan danışır, hətta müşrik ola, biri bütpərəst ola, onlardan danışır Quranda, deyir illa mən təbə, tövbə eləyənlərdən başqa. Tövbədirsə heç. Biri dedi ki, Allah əli ilə vuruşanlara lənət eləsin İmam Rızanın yanında. İmam Rıza aleyhisselam dedi ki, denən tövbə eləyənlərdən başqa. Dedi, ağa əli ilə vuruşan da bağışlanar. Dedi, bəli, tövbə eləsə Allah onu da bağışlayar. Tövbə eləsə Allah onu da bağışlayar. Bu gecə heç kəs naümid olmasın Allahın rəhmətindən. Hansı Allaha qonaq gəlmişik? Ğəfur, Rəhim, Rəhman, Ərhəmər Rahimin, ən rəhimli, rəhimlilərin ən rəhimlisi olan Allah. Oxuyacaq inşallah Cövşən Kəbir duası. Baxın, görün, tərcüməsinə baxın, Allahın adları sayılır. Bəlkə onlarla qəzəb, əzab tələb eləyən adlar çəkilir. On neçə dənə? Qalanları rəhmət adlarıdır. Ya mən səbəqət rəhmətuhu qəzəbə. Ey o Allah ki, rəhməti qəzəbindən öndədir. Rəhməti qəzəbindən qabaqdadır. Allah çox rəhəmlidir. Peyğəmbər bir səfərdən gəlir, görür bir çöldə bir qadındır, çöl ərəbləridir. Çöllərdə yaşayırdılar. Həyətdə deyir, təndir qalıyıb ki, çörək pişirsin. Başı bir işə qarışdı, uşağı deyir, qaçdı özünü təndirə atmağa. Birdən ana ayıldı, deyir, qaça-qaça, yıxıla-yıxıla gəldi uşağın, tutdu başladı əzizləməyə ki, bala az qalmışdı ki, düşüb yanasan. Deyir, Peyğəmbər baxdı, ağladı. Dedilər, ya Resulallah, şükür Allaha yaxşı oldu, ağlamağızın səbəbi nədir? Axı, uşaq yanmadı. Dedi, Allahın rəhməti yadıma düşdü. Hədis var, Peyğəmbər buyurur, Allahın 100 rəhməti var, birini dünyaya göndərib, 99-unu qiyamətə saxlayıb. Dünyada nə qədər anaların balalarına məhəbbəti var, bütün anaları yığasan, hamısının məhəbbəti o 1%-in içindədir. Deyir, gör, Allah nə qədər rəhəmlidir. 99-unu qiyamətdə açacaq, deyirlər, hədis Peyğəmbər buyurur ki, şeytanın da ürəyində ümid yaranacaq ki, bəlkə məni də bağışladı. O qədər rəhimli Allaha bu gecə qonaq gəlmişik. Ana ilə müqayisə eləsən, zülm eləmiş olarsan Allaha. Hansı ana mərhəmətdə Allahın mərhəmətinə çata bilər? Allah da belədir, ağuşun açır, bizi qucağına alır ki, oda atmayın özünüzü. Allah heç kəsi yandırmır, özümüz özümüzü oda atırıq. Allah mehriban ana kimi hey çağırır, gəlin, eynə təzhəbun. Quranda buyurur, hara qaçırsınız? Hara gedirsiniz? Niyə mənə arxa çevirib gedirsiniz?
Tək Qədir gecəsi yox, ilin hansı saatini istəyirsən, gəl mən qəbul eləyim. Amma bu gecə xüsusi gecədir tövbə üçün. Özü çağırıb dəvət eləyib. Və mən bir söz deyim sizə, sözümü istəyirəm, tamamlayam yavaş-yavaş. İmam Səccad əleyhissalamın sözüdür, ümid verən sözlərdəndir. İmam Səccad duaları, Səhifə-i Səccadiyə, Əbu Həmzə Sumali duası insanın ürəyini parçalayır. Oxuyun o duaları, xahiş edirəm. Oxuyun imamları, az da olsa tanıyın ki, imamlar kimdir. İmam Səccad Əbu Həmzə duasında deyir, Və leysə min sifatikə, ya seyyidi, ən yəmura biz sual. Və təmnə əl-ətiyyə. Deyir, ilahi, sənə yaraşmaz. Sənin sifətlərindən deyir ki, özün deyəsən, məndən istəyin, çağırasan, gələlər, sonra verməyəsən. Yaxşı sözdür, imam sözüdür bu söz. İlahi, leysə min sifatik, sənə yaraşmaz bu şey ki, sən çağırasan, gəlin, hamı ümidlə gələ, sonra deyəsən, vermirəm. Hansı ağıl bunu qəbul edir? Eşitmişsiniz bu sözü, keçən əhyalarda da danışmışıq. Musa aleyhissalam gedir, Allahla münacat eləməyə Tur dağına bir nəfər avam adam yolun başında durur, deyir ki, get Allahua denən ki, məni bağışlasın, hacətimi versin, bağışlamasa, hacətimi verməsə onu rüsva eləyərəm. Allahı biabır eləyərəm, deyir. Musa aleyhissalam təəccüb eləyir bu sözə. Gedir, Allahla münacat eləyir, Sonra deyir ki, ilahi bir nəfərində ədəbli adamı idi Həzrəti Musa. Allahla ədəblə danışırdı. Dedi ki, ilahi bir nəfər dedi ki, onun hacətini rəva eləsən, onu bağışlayasan. Allah deyir, yox Musa, o necə demişdi elə dinən. Sən elə demədin. O necə demişdi elə dinən. Musa aleyhisselam dedi ki, Allah özü bilir, danışdırır Həzrəti Musanı. Deyir, ilahi dedi ki, məni bağışlamasa onu rüsva eləyərəm. Dedi, yaxşı, get bəndəmdən soruş ki, məni necə rüsva eləyər? Bəndəm məni necə rüsva eləyə bilər? Deyir, gəldi ona dedi, dedi Allahım, Allahua mənim sözümü çatdırdın, dedi, bəli. Nə dedi? Deyir, Allah soruşur ki, necə rüsva eləyə bilər bu məni? Deyir, yapışdı Musanın əlindən, dedi, gəl. Getdi, bir tanımadığı evin qapısını döydü. Neçə dəfə döyəndən sonra qapı açıldı. Dedi, bu adam bizi çağırmışdı, dedi, yox. Çağırmamışdı, gəldi qapısını döydü, açdı qapını üzümüzə, bəli. Bu çağırmamışdı, gəldi qapını döydü, açdı, Allah özü çağırıb, gedib qapısını döysəm, açmasa mən də rüsva eləyərəm. Allahın xoşu gəldi onun bu sözündən, dedi, bəndəmə dinən ki, onu bağışladın. İnsan bu ümidlə bu gecə gələ Allahın qapısına, günahkar kimi gələ. Çox fikirləşir adam bu gecə kim kimi, necə gedə Allahın qapısına? Alim kimi gedə, abid kimi gedə, zahid kimi gedə? Mən fikirləşdim özüm üçün günahkar kimi getməkdən daha münasibini tapmadım. Çünki Musa aleyhissalam dedi, Ya Rabbəl alimin, ey alimlərin Rəbbi, Allahdan cavab gəldi, ləbbeyk, eşidirəm. Dedi, ey abidlərin Rəbbi, Allahdan cavab gəldi, ləbbeyk, eşidirəm. Ey ariflərin Rəbbi, cavab gəldi, ləbbeyk, eşidirəm. Axırda dedi, ey günahkarların Rəbbi, ya Rabbəl muznibin, ay günahkarların Rəbbi. Üç dəfə səs gəldi, ləbbeyk, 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 eşidirəm. Musa soruşdu ki, ilahi, alimlərin Rəbbi dedin, bir dəfə cavab verdin. Ariflərin Rəbbi dedin, bir dəfə cavab verdin. Bəs günahkarlara üç dəfə dedi, bəli, alimin elmi var. Arifin mərifəti var, mənim günahkar bəndəmin nəyi var? Günahından başqa heç nəyi, məndən başqa heç nəyi. Odur ki, üç dəfə cavab verdim. Bu gecə Allahı çağıranda deyin, ya Rəbbəl muznibin, ay günahkarların Rəbbi. Sən ancaq Peyğəmbərin Allahı deyirsən. Sən ancaq yaxşı insanların Allahı deyirsən, sən həm də günahkarların Rəbbisən. Həm də günahkar insanların Allahısan. Özdə 14 nəfərə and verəcək Allahı bu gecə. İnşallah, qismət olsun. 14 ən əziz insana. Bəziləri soruşur, bir dənə söz deyim, bunu da yadda saxlayın. Soruşurlar ki, Quran nazil olub, Qədir gecəsidir.
Quran nazil olub, biz zikri müsibət deyib ağlayırıq. Niyə? Quran nazil olan gecə ağlamağın mənası nədir? Birincisi dua gecəsidir. Dua göz yaşı ilə olsa tez qəbul olar. Dua gülmək yeridir. Gülə-gülə dua eləməzlər. İnsanın ürəyi sınıb dua eləsə daha tez qəbul olar. Bu bir. İkincisi ki biz İmam Hüseynə, xanım Fatıma Zəhraya bu gecə ağlayırıq. Onun bir mənası var. Mənası da budur ki, dedi axı ki bu gecə müqəddərat təyin olunur. Bu gecə bizim üçün ən tale yüklü gecədir. Ən tale yüklü məsələlər bu gecə həll olunur. Allahın xoşu gəlir. Bu qədər günahkar, bu qədər günah içində boğulan adam, onun üçün indi müqəddərat təyin olunur. Bu özünü yaddan çıxardıb Hüseyni ağlayır. Öz dərdini yaddan çıxardıb xanım Fatimə Zəhraya ağlayır. Bu ona oxşayır ki, elə bil qiyamət günüdür. Bizi zəncirləyib cəhənnəmə atırlar, biz qışqırırıq. Birdən gözümüz sataşır bir nəfərə, deyir bu kimdir? Deyirlər bu İmam Hüseyn ağadır. Elə ki gözünə gözümüz sataşır, deyir bu həmin o Hüseyndir ki, bir ömür dünyada ona ağlamışam, deyirlər bəli, həmin Hüseyndir. O məqamda elə ki öz cəhənnəmə getməyimizi yaddan çıxardırıq, ya Hüseyn deyib ağlayırıq, Allah bağışlayar o zaman. İmam Hüseyn mümkündür ör əlindən tutmaya. Qədir gecəsində ki əməlsiz gəlmişik Allah qapısına, ən gözəl şey Əhl-i Beytə gözyaşı tökməkdir. Ən azı budur ki qəmli olmaqdır. Allah çox rəhəmlidir, çox peşman olanları bağışlayır. Qiyamətdə hədisdə var, bəzi bəndəni çağırar, deyər bu günah eləmsən, deyər bəli. Deyər bunu eləmsən, deyər bəli. Deyər get cəhənnəmə. Deyir bəndə aşağı salar başını, xəcalət çəkə-çəkə cəhənnəmə gedər. Allah mələklərə deyər yoldan qaytarın. Həya elədi, utandı məndən, mən də onu bağışladım. İmam Səccad dua eləyəndə deyir, İlahi, mən birinci adam deyirəm gəlmişəm. Nə qədər günahkarlar gəlib indiyə qədər. Hamısını bağışlamısan. Birinci mən deyirəm ki, ümitsiz gələm. Məndən günahkarları gəlib. Hamısını bağışlamısan. Şeytan səndən istəyib ki, mənə qiyamətəcən möhlət ver, şeytanın duasını qəbul eləmirsən sən. Ona da icazə vermirsən. Nə aparaq bu gecə Allahın qapısına? Biri gəldi, dedi ki, nə aparım Allah qapısına? Ariflərdən birindən soruşdu.